İkinci biri sayıb, tələsik. Axşamların birində dostum Qavrilin evinin önündə əyləşərək onun anası Darya ilə söhbət edirdik. Ot biçmə zamanı olduğu üçün hamı çöllərdə idi. Qonşu döngədən kənd yoluna naməlum araba ilə naməlum bir kişi çıxdı. Ətrafa boylandı, bizi gördü. Atı hasara tərəf çevirib saxladı. Özü isə arabadan sıçrayıb düşdü. Adam səliqəsiz, pinti idi. Ayaqları çəkmə içində üzürdü. Önü açılmış, çirk katan köynəkdən qaralmış qəhvəyi sinəsi görünürdü. Sıx, uzanmış saçları bir-birinə dolaşmışdı. Tellərində saman çubuqları ilişib qalmışdı. Ay xala, sizdə burada ən çirkin qız harda yaşayır? Adam Darya anaya müraciət etdi. Ümumiyyətlə adamın bütün hərəkətlərində tələskənlik və qəribəlik vardı. Allah, sən saxla. Gözlərini geniş açmış Darya dedi. Sənə axı nə lazımdır? Çox kifir, çirkin bir qız lazımdır. Dedilər ki, burada belə birisi varmış. Darya ananın gülümsəyən gözlərindən bilmək olardı ki, qadın hər şeyi anlayıb. Mən isə heç nə anlamayıb kişiyə təəccüblə baxırdım. Eyni zamanda da mənə elə gəlirdi ki, onu hardansa tanıyıram. Kəlmələrini uzadan Darya ana dedi. Var, ürəyim, var. Çirkin qız var. Sən özün hardadansan? Özüm Malaxovkadanam. 40 gündür ki, arvadım vəfat edib. Evdə 3 uşağım var. Artıq vaxt gəlib, əlim yandıdayam. Tək evi çəkib çevirmək olmur. Bilirsən sən nə et? 10-cu komadakı Molkanın yanına get. 10-cu koma. Budur, yaxındadır. Necə bilirsən xala, mənə ərə gəlməyə razı olar? Sən özün bunu ondan soruş. Bax, bulaqdan vedrələrlə qayıdır. Yaxınlaşanda soruş. İlya? Tanımadın nədir? Mən kişiyə müraciət etdim. Adamın ora-bura qaçan gözləri mənə dikildi. Diqqətlə mənə baxdı. Vikentoviç, sevinclə cavab verdi və gözlərinin yanında qırışlar göründü. Xoş gəlmisən, xoş gördük. O mənə kobud əlini uzatdı. Sənin Tatyana vəfat edib? Mən ondan soruşdum. Ölüb, dünən 40-ını verdim. Yanı üstə uzandı. Bir həftəyə yumağa döndü. Allah rəhmət eləsin, yeri cənnətlik olsun. Öldü. Tatyana öldü. Keçən ilin payızın sonunda mən Malaxovkadan keçən zaman İlyagildə gecələmişdim və arvadı Tatyananı yaxşı xatırlayıram. Həmişə tələsən, İlyanın yanında sakit, astaca işini görən Tatyananı görmək qəribə idi. Təmiz, nəvazişli gözlərindən görünürdü ki, hər şey ərindən üstündür. Ona kömək, arxadır. Və əri də özünə əmin olan və sevimli arvadına qiymət verirdi. Və budur, o vəfat edib. Elə ona görə o indi belə səliqəsiz və çəklidir. Qonşu həyətə 2 vedrə ilə iri sümüklü, alçaq boylu Molka yaxınlaşdı. İlya əlində tutub durduğu cilovu arabaya atıb, ayağına iri olan çəkmələrlə Molkanın yanına qaçdı. Ay qız, kənddə ən çirkin qız sənsən? Molka vedrələri torpağın üstünə qoydu. İlyaya nəzər saldı və qızardı. Kimi durub qalmışdı. İlya işgüzar tərzdə danışmağa başladı. Qulaq as ay qız, subay adam səninlə evlənməz. Bugün də subayın nəyinə lazımsan? Mənsə dulam, 3 uşağım var. Atım, inəyim, təsərrüfatım, hər şeyim var. Mənə ərə gələrsən? Keyləşmiş Molka durub susurdu. Ay qız, niyə susursan?
Bəlkə incidin. Daryana ona qulaq verib gülməkdən ölürdü. Atamın yanına get. Sonda Molka cavab verdi. Atanı neynirəm axı? Sən də görüm mənə ərə gələrsən? Bax elə bunu atama söylə. İlya əlini ayağına vurdu. Atama de, atama de. Niyə bunu təkrarlayırsan? Mən səndən soruşuram. Onda cəhənnəm ol get, pintinin biri. İstənən Molka qışqırdı və cəld hasardan içəri həyətə daxil oldu. İlya qaşlarını qaldırıb onun arxasınca baxdı. Sonra dolaşıq saçları olan başını qaşıdı. Ata, ata, ata. Başqa heç nə bilmir. Elə çirkinsənsən ki, heç mənə də lazım deyilsən. Ata, ata. Mən özüm də elə atayam. Anlamır ki, atasının önünə bir şüşə araq qoymalıyam. Sonra yenə gəlməliyəm. Mənim buna vaxtım hardandır? Mənə tez lazımdır. Əlim yandıdayam. Yerə tüpürüb soruşdu. Sizdə burada başqa çirkin birisi yoxdur? Əgər yoxdursa, gərək Taydanovaya gedim. Ora çıxım. Duymuşam ki, orada çirkin biri var. Sağ-salamat qalın. İlya arabaya minib cilovu əlinə aldı. Atı Taydanovka tərəfə çevirdi. Mən onun arxasınca baxdım və onun arvadı Tatyananın nəvazişli gözlərini xatırladım. Hansı ki, 6 həftə öncə vəfat edibmiş. Molka hasar önündə göründü, qaşqabaqlı, hirsli idi. Qadın durub, uzaqlaşan arabanın arxasınca yaranan qızılı toz buluduna baxırdı. Ay qız, talibini niyə rədd etdin? Günahsız tərzdə Daryana soruşdu. Rədd etdim. Çox pinti olduğu halda ilk sözlə məni alçaltmağa, utandırmağa başladı. Deyirsən kənddə olan ən çirkin qızsan? Molkanın başı əsirdi. Bu ya əsəbdən, ya da təəssüf etdiyinə görə idi. Qadın biraz durub yenə həyətinə keçdi. İyulun ortalarında səyahətdən geri dönürdüm. Biçinin qızmar zamanı idi. Geniş çöllərdə bir-birindən aralı duran saysız hesabsız biçinçiləri görmək olardı. Onların əyilmiş belləri tozlu və tərdən islanmışdı. Hamı diqqətlə və səssiz çalışırdı. Yandıran və keyləşdirən qızmar havada nəsə bilinməyən bir şey vardı. Arpa ətrafında toplanan insanlar sanki qul kimi, böyük, qəddar bir güc tərəfindən idarə olunurdu. Günəş batdı. Cənubda boz, bənövşəyi rəngdə xətt yarandı. Kənarları yüngül purpur rəngə çalırdı. Şimal tərəfdə qızılı rəng parıldayırdı. Cənubda olan xətt tündləşərək artırdı. Bununla birlikdə insanlar da işlərini bitirirdilər. Göy üzünün 1/4 hissəsinə hücum çəkən kölgə cənubda birləşdi və birdən göy üzü qaraldı. Səmaya ulduzlar səpələndi. Artıq gecə idi. Mən Malaxovkanın yanından keçirdim. Kənd ölü yuxusuna getmişdi. Birdən komanın yanında mən tünd bir fiqur gördüm. O onu addımlayıb sonra geri qayıdırdı. Sakitcə, eyni tərzdə bunu təkrarlayırdı. Görəsən, bu İlyadır? Axı bu onun komasıdır. Bir həftə öncə Malaxovkadan keçəndə mən uşaq yeləyən İlyanı artıq bir dəfə görmüşdüm. Atı saxladım. İlya, sənsən? Adamı səslədim. Mənəm. Zülmətdən sakitcə cavab verdi.
Mən düşüb İlyaya yaxınlaşdım. Əlində çiyninə sarılmış uşaq tutmuşdu. Mən soruşdum: "Nədir? Hələ indiyə qədər özünə gəlin tapa bilməmisən?" "Gəlin? Yox, niyə ki? Allaha şükür. O işi Daydanovkada yoluna qoydum. Arvadım var, yaxşı qadındır, işgüzardır, hər tərəfli yaxşı biridir." "Bəs niyə uşaqla sən uğraşırsan?" "Hələ onu qəbul etməyib." Həvəssiz İlya cavab verdi. Mən uşağa baxdım. "Axı o artıq yatıb," mən dedim. "Qoy yatsın." İlya donquldandı. "Qəribə adamsan. Özün də gedib yatsana. İşdən gəlmisən, yəqin yorğunsan. Uşağı da yerinə qoysan, ona daha rahat olar." İlya susurdu. Sonra dedi: "Bəlkə mən bunu ona görə yox, özümə görə edirəm." Təəccüblə ona baxdım. İlyanın üzü diqqətli və qəmli idi və birdən hər şeyi anladım. Uzun, qızğın iş vaxtı İlyanın qəlbindəkilər üzə çıxmır. Amma belə qısa gecələr, işdən azad olan zaman dincəlməkdənsə tək, yalnız uşaqla gəzişərək xatirə və qəm-qüssəyə özünü buraxırmış.